Qax şəhər Namiq Allahverdiyev adına 2 nömrəli məktəb liseyin 11A sinif şagirdləri rayon üzrə rekord nəticə göstərib. 19 məzunun hamısı yüksək balla ali məktəblərə qəbul olunub. 2 nömrəli məktəb 1979-cu ildən fəaliyyət göstərir. Şagirdlərimiz ali məktəbə qəbul zamanı 600-dən yuxarı bal toplamış və eyni zamanda ən böyük uğurumuz isə məktəbimizin 11-ci A sinifində 19 nəfər şagird, 19-u da Respublikamızın ən möhtəşəm ali təhsil ocaqlarına qəbul olaraq tələbə adını qazanmışlar. Mən həmin şagirdlərin üzərində əməyi olan məktəbimizin pedagoji kollektivinin müəllimləri təbrik edirəm, onların valideynlərini təbrik edirəm və şagirdlərin özlərini təbrik edirəm. Rayonda müxtəlif xalqların nümayəndələri yaşadığından, bu təhsil ocağında da onların fəaliyyəti, təhsil alması üçün bütün imkan və şərait yaradılıb. Belə ki, burada 3 dildə, Azərbaycan, Rus və Gürcü dillərində tədris aparılır. Diqqəti cəlb edən məqam budur ki, ölkədə ən tolerant və multikultural təhsil ocaqlarından olan 2 nömrəli məktəb bütün dövrlərdə şagird və müəllimlərinin uğurları ilə seçilib.